Bugün Beynəlxalq Musiqi Günüdür. Azərbaycan musiqisi beynəlxalq səviyyədə tanınır, təbliğ olunur. Elə onu təbliğ edən dəyərli sənətkarlarımızdan biri bizdən bəli, bəli, bəli. Əməkdar artistimiz Sahib Paşazadə gəlib bizim studiyamıza. Sahib bəy, xoş gəlmisiniz. Sabahınız xeyir olsun. Necəsiz, əhvalınız necədir? Şükür, yaxşı. Necə gəlmisiniz, tıxaca düşmədiniz ki siz? Yox, yaxşı, hər şey qaydasındadır. Rahat gəlmisiniz. Sizin kimi pozitiv insanları görəndə, belə gözəl mövzuları görəndə, ümumiyyətlə, bundan qabaqki mövzuları da dinlədim. Sizlə burada Xədicə xanımı da yeri gəlmişkən, mən salamlayıram və necə deyərlər, o yəqin ki, çox, bilirsiniz də, çox şaxəli də onun, belə deyək, həm yaradıcılığı, bəli, 2021-ci ildə biz də Xədicə xanım bir yerdə, deməli, Almaniyanın bir neçə şəhərində olmuşuq festivalda. Bəli, bir münasibətiniz var. Bəli, çox yaxşı dostumuz var. Keçən illər isə Almaniyanın 9 şəhərində Xədicə xanımın Yanardağ əsərini, Tarla Kamera Orkestri yazdığı Alman bir orkestri var, Brijka orkestri. O orkestri Almaniya demək olar ki, qarış-qarış gəzmişik, Xədicə xanım bir yerdə onu salamlayıram. Sabah, mən bəs deyək, sizi də görərdim. Yox, istəmədim mani olum. Yəni, İndi görür yəqin ki. Yəqin ki görür, salamlayıram eşidir. Onu. Yəni, çox bizim peşəkar bəstəkarımızdır və çox sıx bizim dostluğumuz var. Həm yaradıcı əlaqəmiz var, həm belə şəxsi konservatoriyalarından tanıyıram onu. Uğurlar arz edirəm Xədicə xanıma. Biz də sevinirik ki, əslində bugün Beynəlxalq Musiqi Günüdür. Bəli. Azərbaycan musiqisinin təbliğatından danışanda sizin adınızı fəxrlə çəkə bilirik. Çox sağ olun. Xədicə xanımın və digər sənətkarlarımızın adını çəkirik. Var olasınız. Bugün Azərbaycan musiqisi beynəlxalq arenada təbii ki, yüksək pillələrdədir. Mən istərdim ki, onun mövqeyindən danışaq qısa olaraq. Əlbəttə. Ümumiyyətlə, çox aktual mövzudur. Bildiyiniz kimi, Azərbaycanın həm milli musiqisi, həm folklor musiqisi, həm klassik peşəkar musiqisi artıq dünyaya səs salmışdır. Biz bunu asırıq cəsarət deyə bilərik. Azərbaycanın bir çox ünlü dirijorları, yəni başlamış Niyazidən və bugünkü günümüzə qədər Rauf Abdullayev və digər dirijorların adını çəkmək olar. Bizim orkestrimiz, həm xalq çağatları orkestri, həm simfonik, həm kamera orkestrimiz və eyni zamanda ünlü sənətkarlarımız artıq bu illər ərzində dövlətimizin dəstəyi sayəsində bütün dünyaya sübut edə bilirlər ki, bəli, ax, Azərbaycan mədəniyyəti budur, Azərbaycanın folkloru budur, Azərbaycanın rəqs və yaxud simfonik orkestri və yaxud caz musiqisi. Bax, buna görə biz qürurlu bir musiqiçi olaraq, birinci sənət insanı olaraq və bu çox şahəli festivallar, çox şahəli beynəlxalq tədbirlər həm Heydəliyev Fondunun dəstəyi sayəsində, həm Azərbaycan Respublikası Mədəniyyət Nazirliyində, yəni bütün dünyaya səs salmışdır. Ona görə də biz hər hansı bir ölkəyə gedəndə artıq o cığır açılmışdır. Yəni istənilən Azərbaycan musiqisi üçün, gənc musiqiçi üçün, orta nəsil üçün artıq həmin dünyaya çıxıb baxış olanda, həmin orkestrlərlə və yaxud hər hansı bir tədbirdə olanda soruşurlar, artıq tanıyırlar. Bu bizi çox sevindirir. Bəli. İstənilən xalqın musiqisi onun xasiyyətindən, xarakterindən Təbii. Millət olaraq xəbər verir. Bizim də musiqimiz zəngindir və xalqımızın da gözəl xarakteri, xasiyyəti var. Şərq tərənələri festivalı keçirilir. Biz ikili pəncərədə hətta fotoları da görürük. Biraz danışaq. Siz də müsif idiniz orada. Bəli, müsif heyəti sədri idim. Bəli, bəli. Necə keçdi? Ümumiyyətlə sizə deyim, Şərq tərənələri festivalı yəqin ki, tamaşaçıların bəziləri bəlkə bilir, bəziləri bəlkə bilmir, amma yaşlı nəsil yaman bilər. 78-ci ildən Şərq tərənələri simpozium olaraq 4 ildən bir keçirilirdi. O vaxtlar Azərbaycanın ən ünlü sənətkarları orada iştirak etmişdilər. 97-ci ildən isə artıq festival start müsabiqə belə deyək, festival müsabiqə olaraq start götürmüşdü və artıq bu günümüzə qədər 27 illik, yəni bir neçə illik pandemiya dövründə olmadı. Ancaq bu günümüzə qədər artıq 13 festival keçirilmişdi, bəli. Və Azərbaycan musiqiçiləri, Azərbaycan sənətkarları, xanəndələri hər bir zaman burada ən yüksək illəri tutmuşlar. Yəni buna bariz nümunə olaraq 97-ci ildə ilk festivalda Simarə xanım xalq artistimiz Grand Prix mükafatı qazandı. Ondan bir neçə il sonra Alim Qasımov birinci yeri qazanmışdı. Zabit Nəbizadə ikinci yer, Qoçaq Əskərov birinci yer, Aygün Bəylər birinci yer və Pərviz Qasımov birinci yer. Və elə qismət oldu ki, 2017-ci ildə 11-ci Şərq Tərənələri Festivalında, bilmirəm sizin bu barədə məlumatınız var yoxsa yox, ilk dəfə olaraq Azərbaycanda instrumental heyət olaraq mən ora qatılmışdım və mənim dostum əməkdar artist Kamran Kərimovla birlikdə təktar və Navranın müşahidi ilə və biz orada ikinci Grand Prix-ni, yəni 20 illik fasilədən sonra Azərbaycana gəldi, Azərbaycan tarı, Azərbaycan muğamı bunu qazana bildi və çox sevinirdi. Və elə oldu ki, 7 illik fasilədən sonra bu illəri bilirsiniz ki, 13-cü Şərq Tərənələri Festivalı oldu, yəni 5 illik fasilədən sonra oldu və bu dəfə hər ildə ölkələrin sayı artır, onu da sizə deyim. Yəni ilk dəfə olaraq 36 ölkədən başlamışdı və bu artıq 13-cü festivalda 80-dən yuxarı ölkə var idi. Hətta Özbəkistan prezidenti Cənab Şəfqət Mirzoyev belə bir söz söylədi. Festivalın hər açılışında ölkənin başçısı orada açılış sözü deyir. Dedi, artıq öz əhəmiyyətinə görə, ümumiyyətlə bütün o dünyaya qalabaşan proseslərə inteqrasiya olunduğuna görə artıq Şərq tərənələri yox, cahan tərənələri, yəni dünya tərənələri səslənə bilər və artıq bununla bir siqnal da
səviyyədə ki, yəqin ki, gələcəkdə artıq daha böyük bir maşdabla tamaşaçıların qarşısında iştirak edəcəkdir. Əslində böyük məsuliyyətdir hesab mənim. Siz orada indi görün necə bir sənət nümayiş etdirmişsiniz ki, illər sonra sizi ora müsvəriyyətin sədri kimi dəvət edirlər ki, qərarı siz verin, məsuliyyət böyükdür. Bilirsiniz, əslində musiqiçi dostlarım elə mənim bax kənarda Kamran oradaydı. Kamran Mirələmiyev Simuk qrupunda iştirak edirdi. Mirələmov, Eldur Mükəlləf və digər dostlarımız və onlar bilmirdilər. Mənim özüm üçün sürpriz oldu. Mən münsif olaraq bilirdim, amma münsifiyyətin sədri Özbekistanda bilirsiniz, dostluq konsertimiz oldu bizim ölkə başçısının qarşısında. Ayın 23-də. 23 günü səhər Özbekistanın mədəniyyət naziri mənə dedi ki, səni təbrik edirəm. Artıq sən münsifiyyətin sədri seçilmişsən. Yəni bir neçə namizədin içərisindən. Təbii ki, çox gözləmə, həm həyəcanlandım, həm gözlənilməz oldu. Bilirsiniz, böyük bir məsuliyyətdir Azərbaycanımız üçün, həm muğamımız üçün, həm də mənim özüm üçün də şəxsən. Və münsiflərin içərisində belə deyək, yaşca ən gənc idim mən. Amma yəqin ki, bilirsiniz, burada birinci növbədə Allahın qisməti var. İkinci növbədə təbii ki, dostlarımız arasında bir o dostluq bu dəqiqə yəni inkişaf edir və eyni zamanda mənim o keçdiyim yol ki, həm Qran Pri qazanmışam, həm özüm oranın fəxri professoru adına layiq görüldüm və eyni zamanda muğamımızla bağlı olan təbliğatım. Yəni bunlar hamısı şərt olub ki, yəni mən seçilə bilmirəm. Yəni bu asan başa gəlmir də. Təbii, o keçdiyi insanın keçdiyi yola. Çünki orada olan insanların hər biri çəkilə bir insanlardır. Yəni 7 ölkə təmsil olunurdu. Manqolistan, Koreya, İraq, Özbekistan, Azərbaycan və Türkiyə. 7 ölkənin içərisində, yəni hər biri çəkili bir musiqiçi, nəzəriyyəçi və digər festival rəhbərləri idi. Və inanırsınız ki, mən özüm də belə sevindim, həm həyəcanlandım və dostlarım deyir ki, sahib tamamilə kənardan başqa cür görünür. Yəni sən özün orada yetkamlan deyir ki, sən 7 il özün orada, 7 il bundan öncə biz səhnə bir eyni səhnənə paylaşmışıq. Mükafat qazanmışıq. Bəli, indi biz səni özümüz səhnədən ifa edirik və səni orada görürük. Tamamilə inanılmaz hisslərdir. Yəni mən çox təşəkkürümü bilə birinci növbədə Allah Taalaya və ikinci növbədə mənə göstərilən bu etimada görə Özbəkistan dövlətinə, yəni qardaş Biz də sizə təşəkkür edirik, Əlbəttə. Çünki Azərbaycan musiqisini peşəkar səviyyədə təbliğ edirsiniz, özlərinizi təmsil edirsiniz. Çox borcumuzdur. Və bilirsiniz ki, Azərbaycan yəni, bu deməli, festivalda 3-cü dəfə Qran Pri mükafatına layiq görüldü. Bizim Simuk qrupumuz və solisti Mirələmov və rəhbəri Eldur Mükəlləf bizim dostumuz, kəmançı ifası. Təbrik edirik musiqiçilərimizi. Çox yüksək səviyyədə iştirak edirlər. Və bilirsiniz, hər bir kəs soruşur ki, bəlkə deyir, necə olurdu ki, yəni sən özün müsifiyyətin sədri oldun və Azərbaycan Qran Pri mükafatını qazandı. Bilirsiniz, mən orada hər kəsə deyirəm və alnımız açıqdır. Deyirəm, oradakı 7 jüri müsiflər heyətinin üzvləri ilə bir yerdə biz orada müzakirə edəndə tək siz qərar verirsiniz. Mən ən sonuncu sözü deyirdim. Bax, mən gözləyirdim orada. Hamı müzakirə olunur da bir siz orada bir neçə qruplar vardı. Bəli. Yəni, bəli. Elə oldu ki, hər kəs dedi ki, Azərbaycan çox yüksək səviyyədə iştirak elədi. Bax, mən deyir, Arman dostumuz var, Cihan Türkiyədən salamlayıram onları. Yəni, Allah şahidlərimizdir. Gəlib sözlərini də deyə bilərlər. Bəli, dedilər ki, çox yüksək səviyyədə iştirak elədi. Mənim sözüm axırda, biz necə dedim ki, təbii ki, mən sizinlə razıyam Azərbaycanımızın adı. Yəni, orada elə həssas məqamlar var ki, o məqamları qorumalı sanki, yəni, elə bilərlər tərəfkeşlik olmasın. Amma bir növ yekdir olaraq hamı, bütün müsiflərin sözü ilə Azərbaycan, yəni, Qran Pri qazandı orada. Görünən dağa bələdçi lazım deyil. Ona görə bilirsiniz, buna da bariz bizim o ondan öndəki musiqiçilərimiz hər zaman yüksək illər tutmuşlar. Yəni onlar da onu bilirlər. Yəni bu Qran Pri belə deyək, həm gözlənilməz oldu, həm də eyni zamanda bir layiqli oldu. Çünki bilirlər ki, hər bir insan Azərbaycan musiqiçiləri, Azərbaycan muğamı bax belə yüksək səviyyədə öz ölkəmizi təmsil edə bilir. Müəllim, burada incə bir məqam var. Sizə yalnız Azərbaycan deyil, digər ölkələr də o musiqi təbliğat missiyasını etibar edirlər. Belə bir missiyanı öz üzərində daşıyan bizim dəyərli sənətkarımız bundan sonra nəyi hədəfləyib, nələr olmalıdır ki, biz daha da irəli gedək? Festivallar varmı, müsabiqələr varmı, öz yaradıcılığınız? Təbii, bax, ümumiyyətlə vaxt ilə qayıtmışam mən. Elə Kamran Kərimlə biləkdə Pakistanın Karachi şəhərində World Culture Music Festival keçirilirdi orada. İlk dəfə olaraq 40-dan yuxarı ölkə və 400-dən yuxarı artist ora deməli, start dəvət olunmuşdu. Bax, orada da eyni zamanda həm mən orada workshop deyirlərdi, orada həm masterclass, həm workshop, həm də bir balaca kiçik bir simpoziumda iştirak etdim orada Azərbaycan muğamı mövzusunda. Ümumiyyətlə, bilirsiniz, musiqiçi hər tərəfli olanda, musiqiçinin içərisi zəngin olanda və ümumiyyətlə musiqiçi əgər bir qədər Azərbaycan muğamı haqqında, Azərbaycan musiqisi haqqında danışa bilirsə, bu çox vacib məsələlərdən biridir. Yəni sizin dediyiniz o prioritet odur ki, yəni gələcəkdə bax həmin o Səmərqənd festivalında da mən konfransda iştirak etmişdim Azərbaycan tarix və tarifaçılığı mövzusunda. Yəni bütün bax bunlar şaxələnir. Artıq sən gələcəkdəki festivallara, beynəlxalq festivallara, məsələn, Fəxri Qonaq kimi dəvət oluna bilirsən, və yaxud iştirakçı kimi, və yaxud münsiflər etimi dəvət oluna bilirsən, bunlar hər bir həm musiqiçini formalaşdırıb, həm musiqiçimizi olan dəyərdir, həm yəni azından sən özün-özün də inkişaf etdirə bilirsən. Başqa sözlə desək, həm nəzər, həm də təcrübə biliklər üst üstə gəlməlidir, necə ki, siz də cəmləşib, təşəkkür edirik. Səbəb, çox sağ olun, təşəkkür edirik. Uğurlarınız bol olsun, çox olsun, bizə sarı gəlin. İnşallah, işıqlandırırsınız və dəvət edirsiniz. Sevə-sevə, hər zaman hazırıq və tamaşaçılarla da biz sağollaşırıq. Bugün Beynəlxalq Musiqi Günü ilə efirimizi əməkdar artist Sahib Paşazadə ilə yekunlaşdırırıq.